Axşamınız xeyir. Noyabr ayının 16-sına olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Qərb küləyi bəzi şərq rayonlarında arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 4-9, gündüz 15-20 dərəcə isti arasında dəyişəcək. Şərqi və Qərbi Zəngəzurda hərarət gecə 0-5, gündüz 8-13 dərəcə olacaq. Göyçə mahalında gecə 1-5, gündüz 7-11 dərəcə isti olacağı bildirilir. İrəvanda termometrlər gecə 1-4, gündüz müsbət 12-17 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən-Gədəbəydə temperatur gecə 1-6, gündüz 11-16 dərəcə isti arasında dəyişəcək. Qazaq-Tovuz-Zaqıstafada yağmursuz hava şəraiti müşahidə olunacaq. Gecə 7-11, gündüz müsbət 17-22 dərəcə olacaq. Mərkəzi Arar rayonlarında havanın temperaturu gecə 7-12, gündüz müsbət 18-23 dərəcə arasında dəyişəcək. Şəki-Zaqatala bölgəsində gecə 4-8, gündüz 17-21 dərəcə isti olacaq. Dağlıq-Şirvanda termometrlər gecə 4-9, gündüz 17-21 dərəcə istini göstərəcək. Quba-Xaçmaz bölgəsində gecə 4-8, gündüz müsbət 15-20 dərəcə olacaq. Lənkəran-Astara bölgəsində hərarət gecə 8-12, gündüz 15-19 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənən cənub küləyə, axşam şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 11-15, gündüz müsbət 18-23 dərəcəni göstərəcək. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 11, gündüz 20 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz və sonda qeyməmə görə Gəncə Molun 2-ci mərtəbəsində yerləşən Lady Şarın mağazasına təşəkkürümü bildirirəm. Gününüz xeyirli, işiniz avanda olsun. Sağ olun, salamat qalın.